Ölkənin ən maraqlı reality şovu Maşın Show artıq ATV telekanalında 14 dekabrdan etibarən hər gün saat 23:00-da siz maşın üzərində olan mübarizəni, qalmaqalları, bir-birlərə söz atmaları elə ATV telekanalında görəcəksiniz. Diqqətli olun, pərdə arxası görüntüləri indi sizə biz təqdim edirik. Ən baxımlı kanalda ötən həftədən etibarən ən səsküylü maşın reality şouya start verildi. Ən baxımlı şou, ən baxımlı kanalda. Səkkiz iştirakçının maşın üzərində mübarizəsini şounun əsas siması Murad Dadaşovun təqdimatında izləyirsiniz. Bu dəfə insanlar birincisi tanınmış insanlardır, uluzlardır və onların çoxsu 11 fəsil bundan öncə çıxan maşınları izləyiblər. Yəni, böyük bir təcrübə görüblər. Status mübarizəsi qaldı qıraqda, əsli maşın mübarizəsində qatılacaqlar. Əksəriyyəti emosional insanlardır. Deyəsən, bu dəfə qan su yerinə axacaq. Məcazi mənada əlbəttə ki, hərdəsə. Həşəratlar buradadır. İndi isə keçək şounun iddialı iştirakçılarına. 34 yaşım var, heç vaxt maşınım olmayıb. 34 yaşım var, heç vaxt maşın... Bəsdə. Gəl qoy danışmaq. Cəmaat ona səs verməyin. 34 ildir ki... Xoşum gəlməyin. Heç vaxt şərəfimi, ləyaqatımı, mənəviyyatımı ayaq altına atmaram. Mənim fikrimcə qrup olmayacaq. Hər öz üçün oynayacaq. Siz deyiniz, mən deyin. İnan. Qrup necə olacaq? Qrup elə olacaq ki, güclülər arasında... Əsəb, 2-1-7 mağını oxuyabiliriz. Heç kimlə qruplaşmıram, bu oyundur, şoudur. Mən heç bir qruplaşmaya daxil olmaq istəmirəm. Biz qruplaşmaya qoyuz da başçısın mənəm, təsəmmür elə şoudur. Sən hansı qruptasın? Mən tək. Bəlkə onların hamısını bir dənə qrup elədim. Təmiz fikrin qruplaşması ola bilərəm. Qapıda görüşdük, o boyda yolu tək gəlməyək deyə. Hər şey elə bundan başlayıq. Əlbəttə, biz birbaşa biri. Burada doğrudan çox təsadüf idi və üçümüz elə oldu ki, eyni zamanda gəldik. Bu bir oyundur. Özümüzü unutmayaq. İnanmıram ki, simamı və yaxud hansısa bir müsbət cəhətimi itirəcəm. Dünya malına görə sima itirməyə dəyinir. İkinci avtomobilin olacaq olsa, yoxsa ilkdir? Yox, ilk avtomobilim olacaq. Kimi maşın yoxdursa, əgər mən oraya çıxsam səs vermədən, mən o insana deyməyəcəm. Səs vermə olsa, mənim şansım çoxdur. Hüseyin məni çıxartmaz. Bildiniz necə? Yox, buna elə bilmək olmaz. Möhtəşəm olacaq, narahat olun. Kimi çəkin ataq? Bir-birimizi ürəkdən atmırıq ki, şəkilimizi atırıq. Hansı şəkil xoşuma gəlməsə, yəqin ki, onu göndərəcəyik qutuya. Artıq burada dostluq bir kənarda qalır. Qıcıq olduğum insanlar var. O, həmin insanla adi həyatda mübahisəmiz oldu. Bu yarışmada bir prinsipim var, o da ki, düzgün oynayıb, düzgün çıxmaq. Mənə də maraqlıdır, oyun necə olacaq? Final gecəsində nələr yaşanacaq? Qalib kim olacaq? Bütün bunların cavabı yalnız hər axşam 23:00-da ATV-dədir. Maşın boğlanındır.